Qarşıya çıxan bu və ya digər suallara Salyan Dövlət Kukla Teatrının fonunda aydınlıq gətirməyə çalışacağıq. Düşünürəm ki, tarixi keçmişi olan bu mədəniyyət ocağı vaxtında üzərinə düşəni edib. Elə dövlətimiz də teatrın fəaliyyətini yüksək qiymətləndirib. 1973-cü ildə öz fəaliyyət dərnəyi kimi işə başlayan kollektiv 1994-cü ildə Dövlət Kukla Teatrı adına layiq görülüb. Əslində 40 il əvvəl Bakı Dövlət Kukla Teatrının aktyoru əslən Səlyanlı olan Cahangir Qaraşovun təşəbbüsü ilə yaradılan teatrın tarixi daha qədimdir. Belə ki, Səlyanda teatr 1944-cü ildə yaradılıb. Dram teatrı adlanan bu teatr az müddətdə 5 il fəaliyyət göstərib. Bununla belə kollektiv peşəkar olduğundan teatrın səhnəsində opera və musiqili komediya əsərləri də tamaşaya qoyulur. Sevindirici haldır ki, sənəti ilə hər bir kəsin qəlbində yaşayan böyük sənətkarların bir qrupu məhz bu teatrın yetirmələridir. Onlardan Rübabə Muradova, Qulay Əsgərov və Əliağa Kürsalinin adlarını çəkmək kifayətdir ki, bir zamanlar Səlyanda teatrın hansı səviyyədə olması qənaətinə gələsən. Bugünsə teatrda o səviyyəli sənətkarlar yetişmir. Niyəsinin cavabını bir qədər sonra biləcəyik. Amma gəlin görək, hazırda bu teatr müasirliklə ayaqlaşırmı? Bu günləri elektronik əsridir, kompüter əsridir. Bu günləri inkişaf tamam başqadır. Məsələn, bizim o burada olan işıqlanma sistemi köhnə vaxtdan qalandır. Deyək ki, burada elə bir dekorasiya quranda o məsələn müasir gedirik xarici ölkələrə baxırıq, dekorasiya özü yeriyir. Məsələn, o belə bir ki, elektron sistemindən. Hələlik bizdə yoxdur. Nəzərdə tuturlar ki, gələn illərdə bu işləri qaydasına qoyulsun. Teatrda köhnə olan təkcə inzibati bina və ya avadanlıqlar deyil. Elə tamaşaya qoyulan əsərlər sırasında da yenilik nəzərə çarpmır. Bu günlər uşaqlar üçün demək olar ki, əsərlər yazılmır, yazılmır. Biz nağılları götürürük, nağılları əsasında götürürük, özümüz. Hərə götürüb bir nağıl əsasında bir piyesə halına salırıq, onları tamaşaya qoyuruq. Problemdir bizdə, problemdir. Dramaturgiya yoxdur. Rayon teatrlarının qarşılaşdığı ən böyük çətinliklərdən biri də istedadlı gənclərin bu sahəyə, xüsusən də rayonda işləməyə maraq göstərməməsidir. Bundan başqa, ali təhsil ocaqlarında ixtisaslı kadrların hazırlanmaması da narahatlıq doğuran məsələdir. İnstitutdan qurtarıb bura gəlməməklə hamısını bağlamaq olar maddiyyatdan. Bəli, maddiyyatdan, maddi vəziyyət, maddi durum aşağı səviyyədədir. Valideynlərin uşaqların gələcəyinə biganə qalmaları da teatrın kollektivini narahat edir. Teatr insanı həyata gətirir, teatr insanı böyük puxtələşdirir. Təkcə o riyaziyyatı bilmək, fizikanı, kimyanı bilmək lazımdır. Amma bu məsələni bilmək daha da gözəl olar. Uşaqda mənəvi keyfiyyatı yaxşı olar. Bütün bu çətinliklərə baxmayaraq, Səlyan Dövlət Kukla Teatrının səhnəsində Azərbaycan və dünya ədəbiyyatından 60-a yaxın əsər səhnələşdirilib. Çox vaxt anşlaqla qarşılanan bu tamaşalar balacaların mənəvi, fiziki keyfiyyətlərinin formalaşmasında müsbət rol oynayıb. Bugünkü əsərimiz Abdullah Şaiqin Ovçu Məslan əsəridir. Biz bu əsər dostluqdan, mehribançılıqdan bəhs edir. Əsərdə də göründüyü kimi sonda dostluq qalib gəlir. Təqdirə layiq aldı ki, Səlyan Dövlət Kukla Teatrı tez-tez səfərlərə də çıxır. Truppa demək olar ki, Respublikanın əksər rayonlarında balacaların qonağı olub. Onu da xüsusi qeyd etmək lazımdır ki, tamaşalarda istifadə olunan kuklaların hamısı teatrda hazırlanır. Hər şey bu Səlyan Kukla Teatrına məxsusdur. Başqa teatrlarda da olur, olmayanlar da olur. Məsələn, gedib Bakı Kukla Teatrında düzəltdirənlər var, ya gedib başqa bir respublikada düzəltdirirlər. Bizdə elə bir şey yoxdur, biz ancaq özümüz düzəldirik. Məncə əlavə izahata ehtiyac qalmadı. Bu sahənin ağırlığını çiyinlərində daşıyanlar aza qanı olub çox iş görməyə çalışırlar. Amma gələcəyimizi etibarlı görmək istəyiriksə, rayonlardakı teatrlara xüsusi diqqət göstərilməlidir. Belə olarsa, əvvəllər olduğu kimi bu teatrlarda yenə də böyük sənətkarlarımızın yetişməsi şəksizdir. Elman Əliyev, Şahin Həsənov, Elnur Niftəliyev, Lider TV Səlyan.